Azərbaycan dövlətinin qurucuları siyahısında liderlik Məhəmməd Əmin Rəsulzadəyə məxsusdur. Həmin dövləti quran görkəmli şəxslərin hamısı onu bir lider olaraq, birləşdirici komandanın rəhbəri olaraq görür və qəbul edirdi. Həmin komandada bugünkü prizma ilə yanaşanda milli liderlər səviyyəsində qəbul edilmək haqqı olan çoxlu sayda insanlar var. Amma dediyim kimi, bu insanların da hamısı üçün Rəsulzadə lider idi, birləşdirici şəxs idi. Strateji təlimatları hamı ondan gözləyirdi və qəbul edirdi. 70 il Sovet hakimiyyəti Rəsulzadəni uzaq məsafədən hədəfə alıb tarixdən silmək istədi, bunu bacarmadı. Azacıq siyasi seyrəlmə olan kimi Rəsulzadə adı milli dövlətçilik ideyasının qurucu ismi kimi yenidən gündəmə gəldi. Sonra Heydərizmin Rəsulzadə ilə dərdi başlandı. Onu uzaq məsafədən ləğv etmək onsuz da mümkün değildi. Bunlar onu yaxın məsafəyə çəkib əhəmiyyətsizləşdirmək, reputasiyasını zədələmək, dövlətçilik ideyasının lideri səviyyəsindən endirib, ilk mərhələdə 100 il əvvəlki proseslərin onlarla qəhrəmanından sadəcə biri halına qədər indirmək, daha sonra isə Heydərdən sonraki yerlərə atmaq istədilər. Bu proses indi də davam edir. Heydər Əliyev ailə hakimiyyəti qurub, dövlət qurmayıb. Heydər Əliyev Azərbaycanda yerliçiliyin, qohumbazlığın, ailə hakimiyyəti ideyasının, korrupsiya və rüşvətxorluğun əsasını qoyub, hüquqi idarə etmənin deyil. Son illərdə Azərbaycan ictimai-siyasi mühitində tez-tez rast gəlinən tendensiyaların biri budur. Məhəmməd Əmin Rəsulzadə ilə Heydər Əliyevin müqayisə edilməsi cəhdləri. İlk baxışdan bu tarixi şəxsiyyətlər arasında aparılan adi müzakirə təsiri bağışlaya bilər. Əslində isə söhbət iki fərqli insanın deyil, iki fərqli dövlətçilik modelinin qarşı-qarşıya qoyulmasından gedə bilər. Azərbaycan dövlətinin qurucuları sırasında liderlik dediyim kimi mübahisəsiz olaraq Məhəmməd Əmin Rəsulzadəyə məxsusdur. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasında iştirak edən görkəmli siyasi xadimlər, nazirlər, parlament üzvləri və ictimai liderlər arasında böyük nüfuza malik şəxslər çox idi. Fətəli Xanxoyski, Əlimərdan bəy Topçubaşov, Nəsib bəy Yusifbəyli və başqaları Azərbaycan tarixinin ən böyük simaları sırasında yer alırlar. Lakin həmin insanların hamısı Rəsulzadəni siyasi lider, ideya lideri və birləşdirici fiqur kimi qəbul edirdilər. Dövlət quruculuğunun strateji istiqamətləri məhz onun adı ilə bağlı idi. Bu səbəbdən Rəsulzadənin Azərbaycan tarixində tutduğu yer hər hansı vəzifə və ya titul məsələsi deyil. O, Azərbaycan milli dövlətçilik ideyasının simvoludur. Sovet hakimiyyəti bunu çox yaxşı başa düşürdü. Məhz buna görə də Rəsulzadənin adı 10 illiklər boyu dərsliklərdən, elmi ədəbiyyatdan və ictimai yaddaşdan silinməyə çalışılırdı. Onun haqqında danışmaq qadağan edilmişdi, şəkilləri gizlədilirdi, fəaliyyəti təhrif olunurdu. Lakin 70 illik ideoloji təzyiqlərə baxmayaraq Sovet sistemində yaranan ilk siyasi yumşalma dövründə Rəsulzadə adı yenidən bayraq kimi Azərbaycan milli düşüncəsinin mərkəzinə qayıtdı. Bu fakt özü göstərir ki, Rəsulzadənin tarixi rolu inzibati qərarlarla müəyyənləşmir. Onun adı milli dövlətçilik ideyasının ayrılmaz hissəsinə çevrilib. Müstəqillik dövründə isə fərqli bir yanaşma meydana çıxır. Əgər Sovet hakimiyyəti Rəsulzadəni tarixdən tamamilə silməyə çalışırdısa, sonraki mərhələdə, daha doğrusu indiki mərhələdə daha incə bir metod seçilib. Məqsəd artıq onu yox etmək deyil, adiləşdirmək idi. Bu yanaşmanın mahiyyəti ondan ibarətdir ki, Rəsulzadə Azərbaycan dövlətinin əsas qurucu siması kimi deyil, sadəcə həmin dövrün çoxsaylı siyasi xadimlərindən biri kimi təqdim edilsin. Sonraki mərhələdə isə onun az öncə dediyim kimi dövlətçilik tarixindəki xüsusi mövqeyi zəiflədilərək başqa siyasi fiqurların kölgəsində göstərilsin. Əslində Rəsulzadə ilə Heydər Əliyevin müqayisəsi də bu siyasətin tərkib hissəsi kimi görünür. Çünki burada məqsəd onların fəaliyyətlərini ölçmək deyil. Məqsəd Rəsulzadənin simvolik çəkisini azaltmaqdır.
Bu iki şəxs fərqli tarixi şəraitdə yaşayıblar və fərqli siyasi sistemləri təmsil ediblər. Rəsulzadə çoxpartiyalı parlament respublikasının siyasi pluralizmin, seçkili hakimiyyətin və hüquqi dövlət ideyasının tərəfdarı idi. Azərbaycan Xalq Cümhuriyyəti qısa ömrünə baxmayaraq parlamentli idarə etmə, siyasi rəqabət və vətəndaş bərabərliyi prinsipləri üzərində qurulmuşdu. Heydər Əliyevin siyasi irsi isə tərəfdarları və tənqidçiləri tərəfindən fərqli qiymətləndirilsə də, onun adı daha çox güclü prezident hakimiyyəti, mərkəzləşmiş idarə etmə və şəxsin siyasi sistemdə dominant mövqeyi ilə əlaqələndirilir. Bu səbəbdən məsələ iki şəxs arasında seçim deyil, məsələ hansı dövlət modelinin əsas götürülməsidir. Rəsulzadə adının siyasi və tarixi baxımdan adiləşdirilməsi əslində Azərbaycanın demokratik dövlətçilik ənənələrinin zəiflədilməsi deməkdir. Çünki onun adı təkcə bir insanı yox, hüquqi dövlət, parlament idarəçiliyi, siyasi rəqabət və milli suverenlik ideyasını təmsil edir. Rəsulzadəni tarixdən çıxarmaq mümkün deyil, amma onun əhəmiyyətini azaltmaq, onu sıradan bir tarixi fiqur səviyyəsinə endirmək cəhdləri mümkündür. Məhz cəhd olaraq. Belə cəhdlərin mahiyyəti də məhz buradadır. Demokratik dövlətçilik ənənəsinin əsas simvolunu zəiflətmək və onun yerinə başqa siyasi mifologiyalar qurmaq. Bu baxımdan Rəsulzadə ilə Heydər Əliyevin müqayisəsi məhsuldar elmi müzakirə deyil, sayıla da bilməz. Çünki onlar eyni siyasi kateqoriyaya və çəkiyə aid fiqurlar deyillər. Onlardan biri Azərbaycan milli dövlətçilik ideyasının qurucu simvoludur, digəri isə müstəqillik dövrünün ailə hakimiyyət modelini təmsil edən siyasi liderdir. Mübahisə onların hansının daha böyük olması haqqında deyil, mübahisə Azərbaycanın hansı siyasi ənənəyə söykənməsi haqqındadır. Əgər Azərbaycan öz gələcəyini hüquqi dövlət, siyasi pluralizm və demokratik azadlıqlar, demokratik institutlar üzərində qurmaq istəyirsə, onda Rəsulzadənin tarixi rolunun qorunması sadəcə keçmişə hörmət məsələsi deyil. Bu həm də gələcəyə dair siyasi seçim məsələsidir. Biz Rəsulzadə irsinin nədən ibarət olduğunu həm tarixdən, həm də onun öz əsərlərindən bilirik. Bu əsasən ictimai planda qürurlu və ləyaqətli vətəndaş faktoruna əsaslanan azad, demokratik, hüquqi idarə etmə anlayışlarıdır. Amma heydərizmin bir baxış sistemi olaraq nələrin üstündə oturduğunu daha yaxşı anlamaq üçün onun bünövrəsinin qoyulduğu 70-ci illərə nəzər atmağa dəyər. Sovet dövründə Azərbaycan haqqında formalaşdırılan rəsmi təsəvvür əsasən sənayeləşmə, tikinti, kənd təsərrüfatında rekordlar və iqtisadi inkişaf göstəriciləri üzərində qurulurdu. Xüsusilə 70-ci illər və 80-ci illərin əvvəlləri rəsmi təbliğatda Azərbaycanın sürətli inkişaf dövrü kimi təqdim edilirdi. Lakin həmin dövrün başqa bir tərəfi də vardı ki, Sovet İttifaqının son illərində aparılan araşdırmalar bu tərəfi daha aydın göstərməyə başladı. Söhbət korrupsiya, proteksiya, qohumbazlıq və prepiska adlanan sistemdən gedir. Bu problemlər təkcə Azərbaycan üçün xarakterik deyildi. Onlar bütövlükdə Sovet plan iqtisadiyyatının məhsuluydu. Lakin Azərbaycanın da daxil olduğu bir sıra respublikalarda bu hallar xüsusilə geniş yayılmışdı və zamanla idarə etmənin ayrılmaz hissəsinə çevrilmişdi. Sovet iqtisadiyyatı bazar prinsipləri ilə deyil, mərkəzləşdirilmiş planlar əsasında idarə olunurdu. Moskva hər respublikaya, rayona, kolxoza və müəssisəyə konkret istehsal tapşırıqları verirdi. Planın yerinə yetirilməsi isə rəhbərlərin karyerasına, mükafatlarına və siyasi gələcəyinə birbaşa təsir göstərirdi. Belə bir şəraitdə planı yerinə yetirməkdən daha vacib olan bir şey meydana çıxmışdı, planın yerinə yetirildiyini göstərmək. Məhz buna görə Sovet məkanında prepiska adlanan fenomen geniş yayılmışdı. Prepiska faktiki istehsal olunmayan məhsulun kağız üzərində istehsal edilmiş kimi göstərilməsi demək idi. Məsələn, əgər bir rayon 80 min ton pambıq istehsal etmişdirsə, hesabatlarda bu rəqəm 100 min ton kimi göstərilə bilirdi. Mən yumşaq olaraq 100 min deyirəm, bəzən 180 min ton da göstərilə bilirdi. Fərq isə müxtəlif yollarla tamamlanırdı. Kağız üzərində yazılan bu məhsul sonradan ümumi statistikaya daxil olur
rəhbərlərə mükafat qazandırır və növbəti illərin planlarını müəyyənləşdirirdi. 1970-ci illərin sonlarında Azərbaycan SSR pambıqçılıq və kənd təsərrüfatı göstəricilərinə görə ittifaqın qabaqcıl respublikalarından biri kimi təqdim olunurdu. Rəsmi statistikalar rekord məhsuldarlıqdan, planların artıqlaması ilə yerinə yetirilməsindən danışırdı. Niyə məhz 70-ci illəri götürürəm? Çünki Heydər Əliyev bir inzibati və siyasi lider olaraq məhz həmin dövrdə vitrinə qoyulmuşdu. Lakin Sovet İttifaqının son dövrlərində aparılan yoxlamalar göstərdi ki, bir çox hallarda hesabatlarla real vəziyyət arasında çox ciddi fərqlər mövcud olub. Kağız üzərində qeydə alınan məhsul həcmlərinin müəyyən hissəsinin faktiki istehsalla üst-üstə düşmədiyi üzə çıxırdı. Bu baxımdan Azərbaycan da tək deyildi. Qonşu Özbəkistanda sonradan pambıq işi adı ilə tarixə düşən böyük korrupsiya qalmaqalı bütün Sovet İttifaqını silkələmişdi. Həmin araşdırmalar plan iqtisadiyyatının necə saxta göstəricilər üzərində qurula bildiyini nümayiş etdirmişdi. Sovet Azərbaycanında geniş yayılan problemlərdən biri də proteksiyaçılığı idi və bu məhz Heydər Əliyevin hakimiyyəti dövründə misilsiz hüdudlara ulaşmışdı. Formal olaraq bütün vəzifələr peşəkarlıq və dövlət maraqları əsasında bölüşdürülməli idi. Reallıqda isə çox vaxt bir qayda olaraq şəxsi əlaqələr, sədaqət münasibətləri və qeyri-rəsmi himayədarlıq şəbəkələri mühüm rol oynayırdı. Sovetoloqlar və siyasi tədqiqatçılar bu sistemi çox vaxt patron-müştəri münasibətləri kimi xarakterizə edirlər. Bu modeldə yüksək vəzifəli şəxs özünə yaxın adamları müxtəlif vəzifələrə yerləşdirir. Onlar da öz növbəsində aşağı pillələrdə yeni əlaqə şəbəkələri yaradırdılar. Beləliklə, dövlət idarəçiliyinin rəsmi strukturları ilə yanaşı qeyri-rəsmi təsir mexanizmləri də formalaşırdı. Bir çox hallarda insanların karyera yüksəlişi peşəkarlıqdan daha çox kimləri tanımasından asılı olurdu. Bütün araşdırmalar və faktlar onu göstərir ki, Heydər Əliyev Sovet hökuməti zamanında da bu münasibətlərin mərkəzində dayanan bir neçə adios figurdan biri idi. Bu sistem ilk baxışdan uğurlu görünə bilirdi. Statistik göstəricilər artır, planlar yerinə yetirilir, yüksək nəticələr barədə hesabatlar hazırlanırdı. Lakin uzun müddətli perspektivdə nəticələr çox ağır oldu. Əvvəla iqtisadi statistikanın etibarlılığı zəifləyirdi. Mərkəzi hakimiyyət real vəziyyəti deyil, bəzən bir çox hallarda şişirdilmiş rəqəmləri görürdü. Bu isə iqtisadi planlaşdırmada ciddi səhvlərə səbəb olurdu. Yeri gəlmişkən, statistik göstəricilərin saxtalaşdırılması bir irs olaraq Heydər Əliyevdən onun oğlu İlham Əliyevə də uğurla ötürülüb. İkincisi, əsas məqsəd real məhsuldarlıq deyil, planın kağız üzərində yerinə yetirilməsi olduğundan keyfiyyət məsələsi arxa plana keçirdi. Müəssisələr və təsərrüfatlar daha yaxşı işləməyə deyil, daha yaxşı hesabat verməyə çalışırdılar. Yəni, yalançılıq kütləvi və serial hala gətirilirdi. Üçüncüsü, kölgə iqtisadiyyatı böyüyürdü. Rəsmi iqtisadiyyatın yanında qeyri-rəsmi əlaqələr, qeyri-rəsmi ödənişlər və qeyri-rəsmi razılaşmalar sistemi formalaşırdı. Bütün bunların ən ağır nəticəsi iqtisadi deyil, sosial və siyasi xarakter daşıyırdı. Uzun illər ərzində insanlar arasında belə bir təsəvvür formalaşırdı ki, qanunlar formal xarakter daşıyır. Əsas olan peşəkarlıq və qaydalar deyil, əlaqələr, himayədarlar və şəxsi münasibətlərdir. Tanış gəlirmi bu sistem mənzərəsi sizə? Belə bir mühitdə hüquqi dövlət düşüncəsi zəifləyir, vətəndaşların dövlət institutlarına inamı azalır, nifrəti isə artırdı. 1991-ci ildə Sovet İttifaqı dağıldıqda dövlət dəyişdi, lakin uzun illər ərzində formalaşmış idarəetmə vərdişləri bircə gündə yox olmadı. Bir çox tarixçi və politoloqlar hesab edir ki, müstəqillik dövründə müşahidə olunan bəzi problemlərin kökləri məhz Sovet nomenklatura sisteminə gedib çıxır. Patronaj münasibətləri, qohumbazlıq, qeyri-rəsmi təsir mexanizmləri və idarəetmənin şəxslər üzərində qurulması ənənələri müxtəlif formalarda yeni dövrə daşındı. Bu səbəbdən Sovet Azərbaycanında korrupsiya, proteksiya və prepiska sistemi təkcə keçmişin problemi deyil. Bu mövzu həm də müasir Azərbaycanın məhz
Heydər Əliyevin müəllifi olduğu deyilən müasir Azərbaycanın siyasi və institusional inkişafını anlamaq üçün vacib açarlardan biridir. Çünki hər bir cəmiyyət yalnız öz uğurlarını deyil, onun formalaşdıran problemləri də düzgün qiymətləndirə bildiyi zaman gələcəyini daha sağlam əsaslar üzərində qura bilir. Sovet idarəetmə sisteminin ən az müzakirə olunan, lakin ən dağıdıcı xüsusiyyətlərindən biri yaltaqlığın sistemli şəkildə təşviq edilməsi idi. Diqqət edin, bu Heydər Əliyevin qurduğu, sistemləşdirdiyi, müasir dövrün tələblərinə uyğunlaşdırdığı yeni ictimai münasibətlər məzmusudur. Rəsmi ideologiya peşəkarlıqdan, sosial ədalətdən və kollektiv məsuliyyətdən danışsa da, praktiki idarəetmədə çox vaxt karyera yüksəlişinin əsas şərtlərindən biri rəhbərliyə nümayiş etdirilən sədaqət hesab olunurdu. Sovet bürokratiyasında rəhbərin qərarlarını açıq şəkildə tənqid etmək və ya alternativ mövqe ortaya qoymaq riskli davranış sayılırdı. Nəticədə bir çox hallarda peşəkar müzakirə və sağlam rəqabət mühiti ümumiyyətlə formalaşmırdı. İdarəetmə pillələrində irəliləmək istəyən şəxslər təşəbbüskarlıq və müstəqil düşüncə nümayiş etdirməkdən daha çox rəhbərliyin mövqeyinə uyğun davranmağa çalışırdı. Mənim keçmiş zamanda dediyim bu cümlələri siz böyük məmnuniyyətlə indiki zamanda da işlədə bilirsiniz, güman edirəm. Bu sistem təkcə siyasi rəhbərlik səviyyəsində deyil, aşağı inzibati strukturlarda da özünü göstərirdi və göstərməkdədir. Müəssisə rəhbərləri, rayon rəhbərləri, respublika rəhbərləri isə o zaman Moskvanı razı salmağa çalışırdı. Beləliklə, idarəetmə şaqulisi boyunca real vəziyyətin obyektiv təqdimatı deyil, rəhbərliyin eşitmək istədiyi məlumatların çatdırılması üstünlük qazanırdı. Məhz bu səbəbdən pripiska fenomeni ilə yaltaqlıq arasında birbaşa əlaqə mövcud idi. Kağız üzərində şişirdilmiş nəticələr çox vaxt yalnız iqtisadi maraqlardan deyil, rəhbərliyin xoşuna gəlmək və dırnaq arasında uğurlu rəhbər obrazı yaratmaq istəyindən qaynaqlanırdı. Planın yerinə yetirilmədiyini etiraf etmək təhlükəli hesab edilirdi. Planın yerinə yetirildiyini göstərmək isə mükafat və vəzifə ardımı vəd edirdi. Sovet dövrünün bir çox tədqiqatçıları qeyd edirlər ki, bu sistemdə peşəkar və prinsipal kadrlar bəzən problem yaradan adamlar kimi qəbul olunurdu. Çünki onlar statistik saxtakarlıqlara, yanlış qərarlara və ya qeyri-real planlara etiraz edə bilirdilər. Bu, yeri gəlmişkən, bəzi hallarda baş verirdi. Çünki çox az hallarda belə adamlar real idarəetmə strukturlarına düşə bilirdilər. Buna qarşılıq olaraq rəhbərliyin mövqeyini qeyd-şərtsiz dəstəkləyən şəxslərin bir qayda olaraq irəli çəkilməsi halları daha çox müşahidə olunurdu. Nəticədə yaltaqlıq təkcə mənəvi problem olmurdu. O, idarəetmənin keyfiyyətinə birbaşa təsir göstərən siyasi və institusional problemə çevrilmişdi. Sistem rəhbərləri obyektiv məlumatlardan məhrum edir, səhvlərin vaxtında aşkarlanmasına mane olur və dövlət aparatında peşəkarlığın deyil, şəxsi sədaqətin, yaltaqlığın üstün mövqeyə çıxmasına şərait yaradırdı. Müstəqillik əldə etdikdən sonra da bu ənənələrin müəyyən elementləri müxtəlif formalarda yaşamaqda davam etdi və edir. Bugün postsovet məkanında peşəkarlıq, meritokratiya və institusional idarəetmə barədə aparılan müzakirələrin əhəmiyyətli hissəsi məhz Sovet dövründən miras qalmış bu idarəetmə mədəniyyətinin nəticələri ilə bağlıdır. Nisbətən daha əhatəli söhbət kimi dinlədiyiniz bu fikirlərin əsasında faktiki olaraq bir mühüm argument dayanır. Rəsulzadə ilə Heydərizmi və ya Rəsulzadə ilə Heydər Əliyevi müqayisə etmək heç bir halda mümkün deyil. Bunlardan biri insan ləyaqətini əsas götürən dövlətçilik anlayışının banisidir. O biri isə insanlığın istismarı üzərində şəxsi sərvətlərin şəxsi hakimiyyət yolu ilə qazanılması üçün inzibati argumentdir. Özəlliklə 28 may ərəfəsində sosial şəbəkələrdə Rəsulzadə ilə Heydər Əliyevin rəsmlərini yan-yana qoyub paylaşırlarsa, bu o demək deyil ki, ideya Rəsulzadənin tarixi təsdiqini anlayan bidətçilərin peşimançılığı üzərində qurulub. Qətiyyən belə deyil və əksinədir. Rəsulzadəni tipik nomenklatura canavarı səviyyəsinə indirib, orada
məğlub etməkdir. Rəsulzadə isə məğlub edilməzdir.